Ənənəvi olaraq Yeni il bayramının böyük coşku ilə qeyd edildiyi Rusiyada 2015-ci ili qarşılamaq üçün artıq bütün hazırlıqlar tamamlanıb. Moskva büromuzdan Akşin Sabiroğlu da paytaxt sakinlərinin bayram əhvalını öyrənməyə çalışıb. Moskva sakinləri bu il yeni ili qarşılamaq üçün Qızıl Meydana və ya müxtəlif klub və restoranlara axın etmək məcburiyyətində qalmayacaq. Şəhər meriyası indi demək olar ki, paytaxtdakı bütün parkları və şəhərin mərkəzi küçələrini açıq diskotekaya çevirib. Sakinlər 20 dərəcə şaxtaya baxmayaraq, artıq indidən buz meydançalarını doldurmağa başlayıb. Moskvanın Ermitaj bağçasında açılan Buz Disneyland'ında isə Puşkin nağıllarının qəhrəmanları və Rusiya memarlığının simvolları nümayiş edilir. Paytaxt meriyasının əhalinin bayram əhvalını qaldırmaq üçün göstərdiyi səylərə baxmayaraq, ölkədəki iqtisadi böhran bayram öncəsi alışverişlərə təsirsiz ötüşmür. Rublun dəyər itirməsi ilə birlikdə bizim küknar ağacı satışlarımız da demək olar ki, ölüb. Yeni ilə bir gün qalıb, ancaq hələ heç nə sata bilməmişik. Satışlarımız da olduqca azdır, bilmirik nə edəcəyik. Ağaclar əlimizdə qalıb, satış yoxdur. İndiyə dək Moskvada daimi bir ünvanı olmayan Şaxta Babaya isə bu il nəhayət ki, ayrıca ev verilib. Şaxta Babanın buz evi paytaxt sakinlərinin də böyük marağına səbəb olub. Bura olduqca gözəldir. Xüsusilə Şaxta Babanın maraqları və kişəsinə heyran oldum. Əlbəttə ki, onlarla şəkildə çəkdirdim. Dövlət Statistika Komitəsi Rosstatın verdiyi məlumatlara görə, bu il Rusiyada adam başına ortalama yeni il xərcləri keçən illə müqayisədə 5 min rubl artaraq 20 min rus rublu, yəni 300 manat olub.